Hoş gördük dəyərli müştərilərimiz. Belə bir yolun üstündə Binə Savxozda yerləşir. Məsciddən buranın arası 70 metrə məsafəsi var. 50 metrədə demək olar ki, əsas 160 nömrə marşrutun girəcəyini inşallah evlə tanış edim sizi. Geniş belə evdir, salam aleyküm. 2 sotun içində yerləşir. Həyətin görürsünüz, həyətin rahat bir 5-6 maşın yerləşər. Evin hər bir tərəfinə giriş çıxışı var. Çox gözəl evdir. Maşallah olsun. 3 otaqdan ibarətdir, koridor sistemidir. Podvalın tam altına giriş var. Yəni rahat fırlanmaq olur podvalın altında 5-15 ilə düzəlib 40 saatdan atılıb. İnşallah evlə tanış edeyim. Girəndə gözəl bir koridor sistemli evdir. Maşallah olsun. Qapılarına kimi bahalıdır. Burada böyük bir dənə mətbəxdir. Evimizin qiyməti də çoxdur. Burada bizim sanitar sanuzel qovşağı. Yaşayışlı evdir. Evimiz yerləşir məsciddən buranın arası 100 metrə yoxdur. Yataq otağımız, ikinci yataq otağımız. Yataq otaqlarımız çox böyükdür. Şəxsi evdir bu. Burada da böyük bir dənə geniş qonaq otağımız. Hörmətli müştərilərimiz, bu evimizin qiyməti çıxıb 65 min manatdan satışa. İnşallah. İstəyən olsa reallıqda aşağı yeri var. Yer yasından razılaşmaq olur. Allah xeyrini versin.